əhtərirlə şahid var indi hansı 3 4 eyni vaxtda dost bir yerdə şəhid olmuşdular. Bunların mermisi ilə vurmuşdular. Yeməy yeyən yerdə 4-ü bir yerdə. Biz o şəhidləri ki, qüssu kəfən eləndə hamsının ağzından çörəyi çıxdı. Elə o ən təhsillə an o idi ki, orada da heç kim yox idi, özümüz idik. Valideynzadə ola biz valideynlə dim idi, ürəyə partiyərlər. Şü 4 dostun dörd, 4-ünün də hətta ağzında çörək şərəfsizdən yəni, yan oları çörək yeyən yerdə vurmuşdular şəhid daşqın var. Tanımış şəhəddi bu dəqiqə. O şəhid daşqınımız özüm tək qusul vermişdim. Onu tək elə qusul elədim, kəfənlədim, ətirlədim, daradım. Daşqın deyək kimi yadımdadır. Niyə? Çoxum Qurani Səmas vəladətsiz dərəcədə onu mən yadda saxlanıb. Biz şəhidlərin hamısını vəziyyətindən xəbər olmayaraq hamısını öpürük, əzizliyik. Öz qardaşımız kimi də. Təsəvvür edin ki, biri mülk adamdır, biri şəhiddir. Yəni 10d olsun Allah aralarında çox-çox böyük fərq var. Mülkəyə baxıram mən, içimdə bir dənə qorxu hissi gəlir. Özümlənsə deyib. Amma şəhədlə baxırsan, şəhədlə siz nə oxşuyur? Elə bir ki, 11 insan oladı. Şəhərdən axşam axma işləyir, işləyir, yorurlar. Əziyyətinin bəhrəsini alıb gələr, uzanara, və şəhət o cür idi. Şəhətlə baxın. Yəni, bu isa yatıb. Elə bir ki, bir dənə bu belə sirkələsən, duraza gedəcəksən, nə edəsən, o belə bir hissim o. Elə söyləyir ki, barmağının üzüyü çıxıb, içində nişanlısının adı, özünün adı. Eləcə barmağında vurub, izlədi. Cibindən müsaitsül məşrub çıxan, şəkil övladlarının şəkli, demə biz ailəsinin şəkli. Elə söyləyir cibindən pul çıxıb, yazıb ki, bu pulu mənim adımına çələyə verəsi şəhid olsun. Cibini özü saxlayıb. MÜZİK